Zamanı getir. Sən söhbət edirsən, oxumursan. Vız gəlir. Bu səhər də qalmaqalsız keçmədi. Amma ki, ulduz deyilmi? Bom dünya tanımır. Niyə sənin zövq aparatından ölçülməlidir ki? Utanmasan oynamağa nə var? Fikirləşirəm ki, Azərbaycanda yaşamayım. Hamam xalatı ilə kamera qarşısına keçən Mina gözdən düşdü. Maşımı sataram, inan ha. Taksilərdə gəzərəm, amma səni iki dəfə söyərəm. Avarjə zəhrimara. Qorxuyorum ayo. Müğənnilə danış belə. Bu şənbə Rövşanə ilə.